Bakı Şəhər İcra Hakimiyyəti ve Büyük Britaniyanın Mott McDonald şirkətinin artık 5-ci ildir birgə həyata keçirdiyi bərk məişət tullantılarının yığılması, daşınması ve çeşidlənməsi layihəsi uğurla devam etdirilir. Nərmanov rayonunda icrasına başlanan layihəyə daha sonra Nizami, Nəsimi, Yasamal, Xətai ve Sabayıl rayonları qoşuldu. Əldə edilən müsbət nəticələr paytaxtın digər rayonlarında da yeniliklərin tədbiqinə imkan yarattı. Bununla əlaqədar cari ilin aprel ayında Bakının Pirallahı rayonunda da layihənin icrasına başlanıldı. Layihəyə yeni qoşulan Pirallahı rayonunda hazırlıq işləri çərçivəsində ilk növbədə 64 ədəd konteyner meydançası yaradılıb. Bu meydançalara 294 ədəd yaşıl və narıncı rənglərdə yeni, müasir konteynerlər quraşdırılıb və əraziyə cavabdeh şəxslər təyin olunub. Sakinlərin maarifləndirilməsinə xüsusi diqqət ayrılan bu layihə çərçivəsində Pirallahı rayonunun məhəllə və həyətlərində görüşlərin keçirilməsinə başlanılıb. Bu işlərə Bakı şəhər və Pirallahı rayon icra hakimiyyətlərinin rəhbər işçiləri, bələdiyyə və təsərrüfat xidmətlərinin işçiləri, gənclər və könüllülər cəlb edilib. Bakı şəhər icra hakimiyyəti və regional inkişaf ictimai birliyi arasında imzalanmış əməkdaşlıq memorandumuna əsasən ictimai birliyin könüllüləri maarifləndirmə işlərinə yaxından dəstək verirlər. Layihənin vətəndaşlara izahı məqsədi ilə müvafiq qurumların əməkdaşları və könüllülər sakinlərlə görüşür, mənzillərə yaşıl və narıncı rəngli paketlər, izah edici bukletlər paylayır, məhəllələrdə və binaların bloklarında maarifləndirici posterlər yapışdırırlar. Pirallahı rayonunda ümumilikdə 21 min əhali var ki, bu əhalinin 18 min nəfəri bizim xidmət ərazimizdə məskunlaşmış sakinlərdir. Bu da ümumilikdə 6 minə yaxın ailə deməkdir və pilot layihənin icrasına hazırlığı mərhələsində ilkin olaraq biz 64 ədəd meydança hazır vəziyyətə gətirmişik. Bu meydançalarda ümumilikdə 214 ədəd qarışıq məişət tullantılarının atılması üçün nəzərdə tutulmuş yaşıl konteynerlər quraşdırılmışdır. Bugündən etibarən isə 80 ədəd narıncı rəngdə olan konteynerlərin yerləşdirilməsi işinə başlanılmışdır. Əhalinin yəni 6000 ailəyə ilk olaraq yəni həvəsləndirmə tədbiri olaraq və məlumatlandırma tədbiri olaraq bütün ailələrə salafan paketlər paylanılmışdır. Yaşayış binalarına, yəni çox mənzilli yaşayış binalarına, qeyri-yaşayış obyektlərinə, fərdi yaşayış evlərinə, insanların sıx məskunlaşdığı ərazilərə, dayanacaqlara posterlər vurulmuşdur, elanlar verilmişdir. Xatırladaq ki, layihənin həyata keçirilməsi üçün ölkə başçısının ayırdığı maliyyə vəsaiti hesabına Bakı Şəhər Kommunal Təsərrüfat Xidmətləri üçün müasir tələblərə tam cavab verən 104 ədəd yeni avtonəqliyyat vasitələri və mexanizmləri alınaraq xidmətlərin istifadəsinə verilib. Eləcə də bu proses davam edir. Son illərdə kommunal sahədə həyata keçirilən tədbirlər nəticəsində paytaxtımız Bakı şəhəri çox təmiz və abad şəhərə çevrilib. Və bu layihənin uğurla həyata keçirilməsi Bakımızın təmiz saxlanılmasına, ətraf mühitin və əhalinin sağlamlığının qorunmasına, ekoloji mədəniyyətin formalaşmasına, eləcə də iqtisadi səmərənin əldə olunmasına xidmət edəcək.